Tanınmış yazıcı, publisist, 20 ilə yaxındır Avstraliyada yaşayan Rafael Zəfərov vəfat edib. Big Az publikaya istinadən xəbər verir ki, xeyli vaxtdır xəstəlikdən əziyyət çəkən və müalicədən imtina edən Rafael Zəfərovun cənazəsi Azərbaycana gətirilib. O, vəsiyyətinə uyğun olaraq dünən doğulduğu Ağcabədi rayonunda dəfn edilib. Qeyd edək ki, Rafael Zəfərovun əsərləri müxtəlif dillərdə çap edilib. Onun xeyli kitabı nəşr edilib. Allah rəhmət eləsin.